Bir oğlun şəhid olubdur, gül kimi açıb solubdur. Yana vətən sağ olsun, nər ürəkdə bir dağ olsun. Ağlama ey əziz ata, uca tut başını. Qəhrəmandır elim mənim, silər göz yaşını. Gəldi getdi çatmır əl balana. Canımız qurban gözəl balana. Bu sözü Qur'an deyib, Tanrım deyib, Subhan deyib. Ölməyəcək heç zaman şəhid. Bax fələkdə qismətə, oğlun çatıbdır cənnətə. Yardır ona orada bir şəhid. Şəhid ataları Allah yolunda, vətən yolunda, övlad adında canlarından keçiblər. Şəhidlər bir dəfə səbr edib, Allah yolunda, din yolunda, vətən yolunda canların qurban veriblərsə, şəhid ataları isə bir ömür yaşayıb, hər gün səbr edib və hər gün o vətən yolunda verdiyi övlad adında canların yad eləyib, səbr edirlər və bununla iftixar duyurlar. Dağ misli malik oldun, səbrə malik oldun.